Şəmkir rayonunda ağır yol qəzası qeydə alınıb. Hadisə rayonun Kür qəsəbəsinə gedən yolda baş verib. Hərəkətdə olan Niva markalı avtomobil idarə etmədən çıxaraq aşıb. 27 yaşlı Elvin Məmmədov hadisə yerində ölüb. 4 nəfər Şəmkir rayon Əli Yaqublu kənd sakinləri, 24 yaşlı Rauf Quliyev, 27 yaşlı Orxan Qasımov, həmyaşıdları Tural Yusubov və Kür qəsəbə sakini Fərman Mirzayev xəsarət alıb. Yaralılar Şəmkir mərkəzi rayon xəstəxanasına aparılıblar. 4 nəfər.